yaxşı məmən azadına, yəni kəldim. Münislər yaxşı bir dal məzmunu kəldim. Bəzi bir apaşladın olsan, balları 5 tamaqdallaydı ki, tamığını aşırıb qoydu ki. Bu tamaq aşırsanla qatdi bu baldı küçük dostlar. Sırap qoatqan tamaqlağa zor bu getbağan ballaba. Şunun üçün küçük dostlar, hər qız ıstırap qorluq qımaylı. Şu bir qazan tamaqını itiş üçün, qandaq cəbət atıdı bu atalarımız bizdən. Teyi itibəyən tamaqını yaratmaydıqan yeməkimiz var bizdən. Uzaqla bu sile ıstırap qorluqnun dədini qandaq tatdıq biz. Şunun üçün şu küllərini qanalı ıstırap qorluğunu kətli qımanla. Mən sizə gidəpəsəm, nanın uqı ki, bir talya küçüb getsə, opa mini aşını təqizudu. O tamak aşılış digən gəpli yox bizim uydə. Şuna şu barlıq atalarının kiçikidin tatı balanlağa doğruluq yaxşı tərbiyə qılışınlarını ümit qılmən. Məzmunum yarağan bolsa, qızıl yürgünləni beşini unutmaqla.